Əzizimiz, hamımızın sevimlisi, şəhidimiz Əfşan Süleyman atası Əbülfəz əmmimiz iştirak edir. Burada Nuru qardaşımız iştirak edir və digərləri var. Yəni adval qeyd eləməsəm də, mən istəyirəm məxsus olaraq bizdən bu tədbirdə söz demək istəyən, bu tədbirdə öz fikirlərini bölüşmək istəyən şəhid atalarına söz verək. Əbülfəz əmmini hörmətlə dəvət edirəm yanımıza. Şəhidimiz Əfşan Hüseynovun atası. Her birinizi hoş gördük. Söz verdiğiniz için əvvəlcədən təşəkkürümü bildirirəm. Mən baş leytenant Hüseyin Əfşanın atasıyam. 44 gündə şəhid olub. Allah cəmi şəhidlərimizin hamısının məkanını şad eləsin, məkanını cənnət eləsin. Bizim balalarımız, mən özüm veteranam. 93-96-cı illərdə döyüşlərdə olmuşam. Bizim balalarımız can qoydular, şəhid oldular. Ondan ötəri ki, vətənimiz azad olsun, biz azad olaq. Və bugünkü günü mən öz evlatlarım, yəni ki, bütün şəhidlərimlə qürur duyuram. Ona görə ki, mənim balalarım bu müharibəni, o alveri görməmişdən özləri canlarını attılar irəli və şəhid oldular. Bugünkü gün üçün ki, biz rahat nəfəs ala bilək, rahat başka işlerle məşğul ola bilər. Allah şəhidlərimizin ruhunu şad eləsin, məkanını cənnət eləsin. Allah qazilərimizə can sağlığı versin, şəfalarını versin inşallah. Bizim milli qəhrəmanımızın da ruhu şad olsun. Gec də olsa çox şükür ki, öz yerini tapıb hər şey. Allah'tan rəhmət diləyirəm. Ruhu şad olsun. Mən də hər kəs salamlayıram. Bir şəhid atası olaraq şəhid kəşfiyyatçı Azərbaycan İlk Komandosu Hüseynov Səddamın atasıyam Çeşməli kəndindən. Mən fəxr edirəm oğlumla, bütün şəhidlərlə. Bizim milli qəhrəmanımıza da Allah rəhmət eləsin, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Onun övladına, həyat yoldaşına, ailə üzvlərinə can sağlıq, səbr versin. Allah hər kəsi səbr versin. Sağ ol. Mən də şəhid Əliyev Asimin atası Düzqırğı kəndindən Allah cəm şəhidlərimizə rəhmət eləsin. Mən də ikinci qrup əl olmağıma baxmayaraq 92-ci illərdə Qaraqaya deyilən yerdə kətdən taşlarımın uşaqlardan yığaraq səngər qazmaqlarda iştirak eləmişəm və ondan da keçdim Ağdam rayonundan Sınacət gülləsi daşıyarıq Ceylan çöl ərazisinə bütün iştiraklarda tədbirlərində iştirak eləmişik və biz də belə Allah cəm şəhidlərimizə rəhmət eləsin, ailə üzvlərinə də uzun ömür, can sağlığı versin, Allah səbir versin. Atalar minnətdaram, qarşınızda baş əyirəm.